Necati, beğendiniz mi? Her üzümü. Bak, belə şərbətliyidir və hər üzümdə kremliyidir. Bak, indi bu üzü onun üstünə ötürəcəm. Ona görə də bu üzümü də şərbətliyir və kremliyidir. O zaman çox qəşəng olur. Yumuşak olur. Bir tarafı meyveli etdik. Bu üzü isə qozdu, bananlı. Təbii ki, şərbətdir. Yenə şərbətləyirik. Şərbətləyəndən sonra bu üzü şokoladlı sosla edəcəm. Başladık. Aləmin. Elə bax gəldin ki, çəkməyəmiz. Axırıncını artıq bitirdim. İndi üstünü də hazırlayıram. Bugünkü tortumun dizaynı belə bir maraqlı bir dizayndır. Necədir, bəyəndiniz mi? Belə sadə, gözəl bir tort.